İstihbaratsız neydi? Biz onunla başlayalım sonra ben alırım. Ben salam vereyim. Biraz bilet elimde, oradan kalmıyor. Evvela selam vereceğim. Bizim bu şikayetimizin sebebi, bu prezident, cənab prezidentimizin verdiği artımlarla bağlıdır. Bütün Azərbaycan ölkəsində bütün təcili yardımlara, səhiyyə işçilərinə, hamısına verildi. Bizim bu Abşeron rayonunda təcili yardım şöbəsinə verilmədi, poliklinikalara verildi, bir dənə təcili yardım şöbəsinə verilmədi. Bizim də şikayətimizin səbəbi budur. Bəs onunla bağlı, yəni biz bu şikayətlərimizi eləmək üçün çıxmışıq bura. Xahiş edirəm ki, bu fikirlərimizi bizim lazım olan qurumlara çatdırasınız. Bir bu işlərlə məşğul olsunlar, bir cənab prezidentimizin verdiyi əmrə tabi olmayanları cəzalandırsınlar. Yəni budur fikirlərimiz. Buna bağlı hara şikayət etmişsiniz? Evet, təbibə şikayət etmişik. Təbib deyir biz deyir. Gedin, yəni sizin baş həkiminiz var, baş həkimimizlə, baş həkimimizlə yəni biz yaxın düşə bilmirik. Səhiyyə Nazirliyinə demişik, deyiblər gedin yenə oranı məsləhət edin. Yenə də bu həmin söhbətdə hara şikayət edirik. Prezidentə məktub yazmışıq, saytdə yazmışıq. Yəni baxan yoxdur bu məsələlərə. Hələ bir cavab yoxdur. 20 gündən çoxdur prezidentə məktub yollamışıq. Saytdə yazmışıq, prezidentin saytında yazmışıq. Yəni baxan yoxdur bu məsələlərə. Bir köhnə maşınlar ki deyir, bu göz qabağındadır da, 24 deyir, bu köhnə maşınları 2007 maşınlardır. 24 deyir, işləyənlər. 3-4 dənə bunlardandır, yəni işləyən maşınlardır. Bunlar, remontu da özümüz edirik, yəni bir, heç nə verilmir. Bəli, heç nə verilmir. Bəli. Digər işçilər ki, nə bilim valla, yəni çox işlədir, indi şey işlədilər, bu çağırışladılar, zıbızıb dolan var. Yəni ona görə çıxa bilmirlər. İndi həkim bizim biri də gəlir, yəni yoldadır. Şoförlərimizdən gələn var yoldadır. Yəni gec bilir. Gec bilir. Gec bilirlər. Ona görə. Çünki işçimiz daha hazırda xəstəliklə, həmin xəstəliklə yatır, balinçadır, ağır vəziyyətdə yatır. Yəni xəstəliyi də bizim işçilərdən tutan var, həmin xəstəliyi. Yəni bu xəstəlik var, faktiki pul da ayrılıb. Əsas odur ki, yəni bizə bir dənə səbəbi bildirirsin. Yəni bir səbəbin bildirmirlər. Səbəb, əsaslı səbəb gətirmirlər. Biz də işi, mən sürücüyəm, Əbdürrəhimov abi. Əsas bir əsaslı səbəb gətirmirlər ki, yəni niyə verilmir? Hələ sizə düşmür. Bir dənə söz odur ki, sizə düşmür. Biz, mən 10 ildir işləyirəm burada. Xəstəlik olandan heç yəni qızdırmalı vızıqlara gedmişik. Yəni gedmişik xəstələr yəni telefonda deyilmir ki, gedirsən çıxırsan görürsən ki, qızdırmalıdır xəstə. Qayıdırsan üstündən. Gedib həmin yerə evə girirsən görürsən xəstə qızdırmalıdır. Gedib daviyə də düşmüşük neçə dəfələrlə ki, gəlmisiniz heç baxmırsınız. Bu qızdırma həmişə var, nə var? Var. Yəni biz də işləyirik də amma nə də. Biz niş bizə düşmür o. Kimə də deyir, yox, siz işləməmişsiniz, düşmürsünüz. Təcili yardım, prezidentimiz deməyib ki, işləyən, işləməyən, səhiyyə deyib, təcili yardım deyib, bu pul verilsin, 3 misli, 4 misli. O şeyləri, yəni, riayət eləyən yoxdur. Ayrılırlar, yəni, ayrı seçkili gedir. Yəni, biz zəng edirik təbibə, deyirlər baş həkimimizdən məsləhətləşir, nə bilim. Baş həkim də deyir ki, sizə düşmür. Yəni, bir səbəbin deyilmir, yəni, bir səbəbi... Açıq səbəbi yoxdur. Açıq səbəbi yoxdur ki, neç düşmür də, onun səbəbi Azərbaycan hər şöbəsi alıb, təcili yardım bütün şöbələr alıb bizdən başqa. Sumqayıt da alıb, rayonlar da alıb, bizdən başqa yəni hər bir şey alıb. Hətta deyib bu maşınların sürücüləri 3 dəfə alıblar. Bu ayın axırı, gələn ayın əvvəli üçün 4-cü artım alacaq. Artım da ki, 4 mislidir də maaşı. Maaşınız nə qədərdir?
Maaş aklat. 600 manat ya 580 manat. 580 manat aklatmazdı. Manatsız aklatsa 2400. Ya indi olur özdə bilirlər da artıq qadirə hesablayırlar nədir, nə qədər düşür, nə düşmür. Yəni bir qəpiyi də heç. Əmək haqqımızı alırıq. Alırıq amma ki artım yox. Artımlarımızı vermirlər. Düşmür. Biz də işləyirik qızdırmaqla. Öydə körpə uşaqlarımız gedirik evə, çıxırıq. Yəni bu verilməlidir də. Bu körpələrin pulu da verilməlidir. Bir sürücümüzdür xəstəliklə bu dəqiqə. Bir maşını da odur. Ailəsi də qarantində. 447.07. Bir də bir aydır qalıb. Bir aydır maşın orada. Bir də məsəstramızdır, o da qarantindədir. Balnitsada yatdı, çıxdı, indi evdədir, qarantindədir. O da gəlmək istəyirdi. Hətta bir telefonla əlaqə saxlayıb mən də öz sözümü deyim. Yəni evdə Xırdalandadır, burada yaşayır. Bir əlaqə saxlayıb. Xəstəliklə. Şəhərlə əlaqə saxlayıb danışsın şəhərlə. Dava darmaq. İndi bu ay verilib. Bu vaxta qədər demək olar ki, heç iş gündə normasa verilmir. Sonrası mən yanacaq verilmir. Məcbur qalırsınız xəstədən belə deyək də, özünüzə etiraf edirsiniz pul dilənməyə. Bu məcburiyyət. Biz məcburuq da. Məcbur xəstə özü görür. Gör, mən benzin alıram, özü verir. Və adam utanır yerə girir. Buna nə desəm buna? Ki bu yoxdur. Bunu dəfələrlə qaldırsam müdiriyyətdə imkanımız budur. Ha necə imkanı yoxdur? Heç qayda bir yanacaq da yoxdur. Biz yanacaq xaricdən alırıq. Başa düşməyirlər, dərman yoxdur. Dərmanı da istəyirlər. Yanacağı gibi dünyaya biz veririk. Bunu da vermirlər. Nə deyir verirlər? Yoxdur, çatmır. Bu xalq deyirlər, mən sizə xaric edirəm. Əgər Maliyyə Nazirliyində, nə bilim, hansı bir idarədə, Milli Məclisdə bu xalqiyyə nəzarət edən bir proqram var ya, yoxdur. Bu onlara deyəndə deyir ki, bu xalqiyyə bu qədər yanacaq ayırılır. Necəni bu qədər yanacaq ayırılır? Hələ deyirlər ki, siz bizə sizə çox yanacaq veririk. Güya keçən il az olub, bu 100 litr artıq veriblər. Sonra biz bu COVID-lə xaric edirəm. Bu təsəvvür edin, biz bizim şərayi, bu elədiyimiz xidmət. Mən Sumqayıt şəhərindən, Bakı şəhərindən, tərcih yardım köbələrin hamısından COVID-lə əlavə ödəniş var. Amma bizə edilmir. Soruşursam bu xalqiyyədən, niyə edilmir? Bu xalqiyyə mənə cavab verir ki, bunu baş həkim Mavlu Fuad həkimdən soruşur. Hadi mən niyə Fuad həkimdən soruşur? Fuad həkimdən soruşursam. Aqa bu ölkə bir ölkədir də. Bu yanı Sumqayıtdır, bu yanı da Bakıdır. Burada Abşeron. Eyni işi biz görürük. Ondan da çox biz görürük. Ondan da çox biz işləyirik, biz söylürük. Amma bizə ödəniş olmaz. Niyə görə? Baş həkim belə istəyir. Müraciətlərimizə nə cavab gəlir rəsmi? Müraciətlərə deyir ki, kimə deyirsən bizlik deyil. Bəs bu Abşeron rayon icra hakimiyyətinin başçısı, səhv etmirəmsə xanım həkimdir həm də. Necə yanaşır? Vallahi, nə deyim, mən şəxsən, mən əgər həkim olsaydım, mən icra başçısı olsaydım, mənim təcil yardım bugün də olsaydım, mən sərqə yapmazdım. Mən əgər 3 briqada ilə mən təsəvvür edə bilərəm ki, bu bir də rayonaca xidmət eləsəm. Bu şəraitdə mən söz tapmıram. Vallahi mən bilmirəm. Bu qədər belə laqeyd münasibət, bu qədər də nə bilim, etinasız olan mı? 20 ildir çalışırsınız. 20 ildir mən bunu davası edəm. 20 ildir. Təsəvvür edin ki, mən Əvvəl bura gələndə adi şirinlər, adi narkotik yox idi, bunların davasından başladı. İndi bəzi şeylər eləyə bilər, amma çox az. İstəyiniz tələbi istəyirəndir. Mən tələbim cənab prezidentlərin xahiş edirəm, ona çatdırır. Çünki prezident aparatından başqa heç kim, heç nə baxmır. Gələndə hamısı formali cavab verirlər. Əgər prezident aparatı buna müdaxilə eləməzsə, heç bir şey görülməyəcək. Onların çünki, və onların gəlində də Belə bir söz var. Kiməsə şikayət elə. Yəni heç kim heç kimdən qorxmur elə bil. Elə bil ki, hamını özəlləşdiriblər. Get nəyisə elə. Və hədələyirlər hamı ki, işləri sizi işdən çıxardacaq, cid tutduracaq. Babalar, niyə görə? Niyə görə? Bir insan sözünü deyir də. Bu insanlar təhqirlə tənqidi fərq edə bilmirlər. Təhqir başqa şeydir. Bu tənqidir də, yəni nöqsanlar deyirik. Bunu eləməkdənsə, nabarod, işçini hədələyirlər, işçini nə istəyir, deyirlər.
Əsas işləyən bu iki Volqadır. Bir budur, bu maşındır. De bunlar hamısı strokun gedib, bunlar 11 ilin maşınlar. Maşından xarab olmuşam, gecə saat 3-dən qalmışam. İndi maşını remont aparacam. Axşamdan xarab olub qalmışam. Siparişlərə indi o bir dənə 2 dənə vitamız var. Onlar getdilər. Başqa vitalarımız var belənci. Onlar getdilər köhnə maşınlardır. Yəni bir də ki bu maşınlardan biri çıxıb. Təzə maşınlardan birini çıxardıblar maşın sındığına görə. Nə qədər şəxsiyyət işləyir? Şəxsiyyət 70-dən yuxarıdır. 70-dən yuxarıdır. Bəli, bəli. İki nəfər. Üç nəfərdir. Biri də hal-hazırda təzəli ilə tutulub. O da xəstəxanadadır. Üç nəfər. İkisi çoxdan tutulub. Da, bir 15-20 gün olar. Karantindədirlər. Biri balnitsadadır. Biri evə buraxılıb. Biri də hal-hazırda şeylər, müayinələrdən keçir. O da şübhəlidir. Qızdırmalıdır o da. Yəni. Forma bu son gündə forma verilir. Forma da yoxdur. Bəli. Verilir, bəli. Xəstə polis maçı gəlir. Maşınlarımız nasaz, çətinlik yaradır bizə yollarda, dəfələrlə yollarda xəstə maşında ola-ola xarab olub qalmışam yolda, bu maşınlar idarə edir. Dəfələrlə xarab olub qalmışam yolda, bizə ki, artımla bağlı problem var. Artımla bağlı, bəli, dediniz ki, prezident sərəncamı var artımla bağlı, amma bu pandemiya dövründə çalışmışsınız, maaşlarınızda heç bir artım yoxdur. Maaşlarımızı almışıq, amma o verilən sərəncama olan artımı almamışıq da. Bir də yanacaqla bağlı. Yanacaq da ki, hələ 9 manat yanacaq verirlər gün ərzində, onun artıq sürülərsə, onu biz öz cibimizdən qoyuruq. Bu böyük maşın, yəni 9 manat verilir, bizim maşınlara 8 manat verilir. Əvvəlində qədər yanacaq pul verirdi, onu deyil mi? Verilirdi əvvəli 3 manat, sonra qaldırdılar 4 manat, sonra elədilər 6 manat, indi eləyiblər 8 manat, 100 kilometr. Nə qədər biz alırdıq, nə qədər biz alırdıq? 100 kilometr eləyiblər. Nə qədər biz alırıq? Elə bir ki, mən sürürəm gündə 170 kilometr, 150 kilometr. Qalanı cimimizdən qoyuruq. O gün 350 kilometr mən sürmüşəm. Hə, 350 kilometr. 100 kilometrin veriblər, 250 kilometrin bu adam cibindən almalıdır. 22 manat, 23 manat pul eləyir. Şikayət eləməyimizə baxılmır. Bu şəraitdə bunu... Yəni bunu özünüz qurulaşdırmışsınız. Bəli, bunu düzür iqtidaidir forma da, təsəvvür edin. Sonra burada olan alətlər hamısı buna köhnə. Yəni bu maşın özü, təsəvvür edin, Bakıda istifadə olunub, sonra yararsız vəzi düşəndən sonra bizə verilib. Və onda olan bütün avazımaqlar bu gündə. Yəni verirlər ki, gəl bizə aparat verilir. Uçakışdan bilinir ki, yararsızdır. Sadəcə istəyirəm bir həkim olaraq sizə. Bakın, təsəvvür edin ki, həsrə verir ki, ki, burada defibrillatordur. Yox, bu defibrillatordur. Defibrillator ama işler ölü bir aparattır. Koymuşum burası universal kim? Harmanlı olarak kimya var. Yani burada tercih yardıma lazım olan hiç ne yok. Yani ekstremal vaziyette hasta yardım göstermek için elimizde hiç ne yok. Yani primitif şekilde bir yardım ediyor. Yani bu yararsızdır. Tam yararsızdır. Mesela tezahürat
təzə gətirdilər bir həftədir. Bu necədir? Bu da yararsızdır ki, yoxsa bu təzə gətirən mənim xəbərim yoxdur. Bunlar bu narazılıqla əlaqədar olaraq bir həftədir bunları gətiriblər. İndi deyək gözə pərdə mi asırlar? Bəli, gözə pərdə asmaq üçün. Əgər vicdanları varsa dərsinlər, mən onlar söhbət mağduram. Ümumiyyətlə sizdən xahiş edirəm. Əgər Azərbaycanda bu ölkəni sevən, bu ölkəni hörmət edirəm, bu milləti sevən bir adam varsa, gəlsin bu televizyon mənə tək-tək çıxsın və səhiyyən vəziyyətini mən onlara deyim nə yerdə. Heç kim verinə deyil. Belə olmaz axı. Təsəvvür edin ki, Azərbaycan səhiyyə nə gündədir? Çox asıl vəziyyətlərdir. Amma bunu vəziyyətə çarpmaq çox asıldır. Təsəvvür edin ki, nə yox? Baxın, həkim var, xəstəxana var, avadanlıqlar var, səhiyyə yoxdur. Çünki səhiyyənin başında lazım mütəxəssislər işləmir. Lazım adamlar səhiyyə qoyulmur. Kimi istəyirlər qoyurlar, yəni belə. İstizai bir seçim var. Françaz Françazın adamıdır, o baş həkim olmalıdır. Françaz Françaz tanışıdır, belə şey olar. Yəni heç bir insanın şəxsi bacarığı, savadı nəzərə alınmır. Ona görə səhiyyəçi bu günə. Bir də hamı deyil, şəhətli prezidentlər. Prezident hansı şəhət cavab versin? Məyək bu ölkə səhiyyə naziri yoxdur mu? Bu ölkənin nazirlər kabineti yoxdur mu? Bu ölkədə icra hakimiyyəti yoxdur mu? Hara baxırlar? Yəni bu qurumlar işləmirlər. İşləmirlər də. Hər şey prezident əməlidir. Prezident bu qədər vaxtı var ki, yəni bütün dağın üstünü gəzməlidir. Burası da beləsi deyil də. Bu buydu Abşeronda. Səhiyyə naziri soruşur bir nəfərdən. Dur bilirlər ki, bu buydu ərazidə xəstəxana var ya yoxdur. Varsa onun gücü nəyə çatır? Köyünə bir bakçanı xəstəxana ediblər. Bak bir dənə mütəxəssis yoxdur orada kişi bilər. Bak nə vaxt xəstəxana aparırsınız? Adamın biabırçıdır. Bir xəstə gəlirsə sən yox, hadi ya, buna bax. Bizdə heç şeylər yox idi. Hamımız belə formada gedirdik xəstəxanaya. Maşınlar gələndən sonra bir. Hamısı da gəlir, burada tələb edir. Belə bir dəkdə hər şey var. Bax, damada demək olmaz. Bu deyir ki, damadda haqqım var ki, mən burada yaşamadan Azərbaycan vətəndaşıyam. Mən ölməliyəm. Bax, bunu bilmirsən. Aparsa pəs çalışmaq. Nə olum valla, bunlar şəhərdən gəliblər. Şəhər kişiləri kömək kimi gəliblər. Hə, onlara verilir. Onlar 3 dəfə alıblar. 4-cü alacaqlar. Bu ayın axırı gələn ayın əvvəli üçün 4-cü alacaqlar. Ona görə də dillə çəkmədik. 1000 lirəki bağlanıb buna sıra deyir. Necə olacaq bilmirəm.